Azərbaycan İspanya Krallığındakı səfirliyin təşkilatçılığı ilə Madrid şəhərində ümumili lider Heydər Əliyevin xatirəsinə həsr olunmuş anım tədbiri keçirilib. Tədbirdə çıxış edən Azərbaycanın İspanya Krallığındakı səfiri Anar Məhərrəmov, müasir Azərbaycanın əldə etdiyi tərəqqi və inkişafın həyatının böyük hissəsini öz xalqına həsr etmiş Heydər Əliyevin adı ilə bilavasitə bağlı olduğunu qeyd edib. Qeyd olunub ki, Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin rəhbərliyi ilə müzəffər Azərbaycan ordusu vətən müharibəsində şanlı qələbə qazanaraq 28 ildə Ermənistanın işğalı altında olan Azərbaycan ərazilərini, o cümlədən Azərbaycan musiqisinin beşiyi olan qədim Şuşa şəhərini işğaldan azad edib. Türkiyənin İspaniyadakı səfirliyinin müşaviri Yunus Əmrə Bayraq tədbirdə çıxış edərək, ümummilli lider Heydər Əliyevin uzaq görənliyi və qətiyyəti sayəsində Azərbaycanda bütün sahələrdə hər tərəfli inkişafa nail olunduğunu bildirib. Sevda Cəfərova, Nigar Cəfərli, Hümbət Məmmədov, Azərtac, Madrid.